Салам, әзіз достлар, сізінлі мәнім Нәрмин вән бүгін біз бір даға бізе дақыл олмаға дабам едән суалларыңызы жавабландырмаға хазырық. Рубрикамызың әвәлке бұрақлышлары ілі таныш олмаға да ұнытмайын. Орда өзіңіз үшін бір чоқ файдалы мәлумат тапа білерсіз. Әмчінің қатырлатмақ істейірім ке, авиабилетлерлі бағлы фәрді суалларыңызла бірбаша электрон почт ұнбанымыза вә яғуд экранда көрдіңіз WhatsApp нөмірәсі вастәсі ілі чағры мәркәзімізə мүрәжәт edə bilərsiz. Birinci sualımız, niyə azal müntəzəm reisləri bərpa etməyə başlamayıb? Azərbaycan sərhədlərinin avqustun 31-nə dək bağlı olması səbəbindən Azal yalnız xüsusi beynəlxalq müqavilələr əsasında reislər həyata keçirir. Əlavə reislərin açılması yalnız Azərbaycanla digər ölkələr arasında razılaşmalara əsasən mümkün ola bilər və bu tək bizim aviaşirkətimizdən asılı deyil. Lakin hər hansı bir yeni məlumat olan kimi biz mütləq xəbər verəcəyik. Bakıdan uçuşlar havalimanının hansı terminalından həyata keçirilir? Azərbaycan hava yollarının bütün beynəlxalq uçuşları əsasən Heydər Əliyev Beynəlxalq Aeroportunun birinci terminalı vasitəsilə həyata keçirilir. Sözü gedən terminal yeni terminal olaraq da tanınır. Pandemiya dövründə terminala giriş yalnız B zonasından həyata keçirilir. İkinci terminal vasitəsilə yalnız Naxçıvana, geri istiqamətdə və bəzi təxliyə uçuşları yerinə yetirilir. Gəliş və gediş bu terminalın şimal girişindən keçir. Unutmayın ki, gediş terminalı haqqında məlumat aviabiletinizdə qeyd olunur. Üçüncü sualımız, Türkiyə turist kimi getmək mümkündürmü? Türkiyə daxil olmaq hüququ olan bütün şəxslər Bakı-İstanbul reisinə buraxılır. Lakin COVID-19 testinin mənfi nəticəsini təsdiq edən arayış olması şərtdir. Eyni zamanda pandemiyanın hələ bitmədiyi və Türkiyənin özündə də turistik obyektlərin, xüsusilə də kütləvi ziyarət üçün nəzərdə tutulan yerlərin məhdudlaşdırılmasının nəzərdə tutulmasını unutmayın. Növbəti sualımız, xüsusi reislərdə Azal Miles bonus proqramlarından yararlanmaq mümkündürmü? Pandemiya dövründə həyata keçirilən uçuşlarda mövcud məhdudiyyətlərə baxmayaraq, Azal Miles proqramı çərçivəsində ballar Azərbaycan Hava Yolları tərəfindən həyata keçirilən xüsusi reislərdə də hesablanır. Həmçinin Gold və Platinum statusuna malik olan sərnişinlər əlavə baqaj yeri və Azalın Bakı Hava Limanındakı biznes salonlarına girişlərdən faydalana bilər. Platinum statusuna malik sərnişinlər xarici hava limanlarında da biznes salonlarından istifadə edə bilər. 5-ci sual. İstifadə olunmadığı təqdirdə ballar sıfırlanacaq. Azal Miles bonus proqramının üzvlərinin bütün ballarının etibarlılıq müddəti avtomatik olaraq 2020-ci ilin sonuna dək uzadılmışdı. Narahat olmayın, müntəzəm uçuşlar bərpa edildiydən sonra Buta Airways-in reislərində balların toplanması da daxil olmaqla bütün üstünlüklərdən yararlana bilərsiniz. Bu qədər dostlar, ümid edirik ki, ən aktual suallara cavab verdik. Bir daha qeyd edim ki, səhifəmizdə paylaşılan digər videolarda da bir sıra suallara cavab səsləndirilib. Keçidləri bu videonun təsvir bölməsində tapa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik. Yeni videoları üçün abunə olmağı da unutmayın. Görüşənədək.